Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammed ve ali Muhammed ve accel feracahum. Kur'anın, İslam dininin kamilliyi ondadır ki, hər bir mövzuya işarə eləyib, istənilən mövzu haqqında biz Qur'ana müraciət etsək, dini mətnlərə müraciət etsək, orada onun o mövzu haqqında məlumat almış olarıq və o mövzu ilə bağlı biz deməli həm ictimai, həm dini, həm sosial, həm ailə, həm siyasi bütün mövzulardakı öz vəzifəmizi təyin edə bilərik. Yetər ki biz düzgün ünvana müraciət edək və bu müraciət etdiyimiz ünvanda Əhl-i-Beyt deməli məktəbinin nümayəndələrini özümüzə müəllim kimi qəbul edərək və onların dilindən deməli bu sahələrlə bağlı tövsiyələri eşidərək biz yol tutaq və onda əlbəttə ki ən doğru yolu tapmış olacağıq. Son vaxtlar Azərbaycanda ictimai-siyasi vəziyyət o qədər bir-birinə pərçimlənib, o qədər mürəkkəb bir faza keçib ki, həm sıravi dindarlar, həm ictimaiyyət adamları, həm sıravi insanlar, qeyri-dindarlar, hamısı vəzifələrini təyin etməkdə xeyli çətinlik çəkirlər. Xüsusən görürsən bir mövzuda müxtəlif şəxslər, özdə həmən sahədə mütəxəssis hesab olunan şəxslər elə fərqli fikirlər əsaslandırırlar, fərqli fikirlər səsləndirirlər ki, sıradan olan insanlar deməli doğru yolu seçməkdə, doğru yolu tapmaqda xeyli çətinlik çəkirlər. Əlbəttə ki, bu vəziyyət dini sahədə də, ictimai dini sahədə də xeyli genişlənib və biz hər zaman bu mövzudan danışanda, ümumiyyətlə Azərbaycanda ictimai dini mövzudan danışanda 5000 civarında günahsız dindarın, ilahiyyatçının, ruhaninin saxta ittihamlarla həbs olunmasını xüsusi qeyd etməliyik. Bu bizim vəzifəmizdir. Və ona görə bunu həm də xüsusi qeyd edirik ki, ölkədə yaranmış xüsusən dini vəziyyəti başa düşmək üçün, dərk etmək üçün bu həbslər çox önəmlidir. Həbslər xeyli yol göstərir. Yəni, hansı ruhaninin həqiqəti dediyini, hansı ruhaninin həqiqət carçısı olduğunu, hansı ruhaninin saray mollası olduğunu, hansı ruhaninin bir qarın yeməyə danışdığını və yaxud da bir villaya danışdığını, xarici maşınlara danışdığını, pula, vara, dövlətə deməli qul olduğunu, kölə olduğunu bu həbs mövzusu çox gözəl açır. Mən özüm üçün, yəni mən özümü elə bir həddə görmürəm ki, bugün durub dindarlara, insanlara bir yol göstərəm, o səviyyədə deyiləm, amma özümü üçün mən özüm hansı yoldan istifadə edirəm, onu bölüşə bilərəm, yəni öz təcrübəmi bölüşə bilərəm. Öz təcrübəmdə belədir ki, mən ölkədə ümumiyyətcə dini sferada insanları dəyərləndirmək üçün və hansı ruhanini daha dəyərlidir, onu anlamaq üçün həbs proseslərini diqqətlə izləyirəm. Onların çıxışlarını, onların yaradıcılarını, yaşayışlarını, onların danışıqlarını, rəftarlarını, bunları diqqətlə izləyəndə mənə çox şeylər aydın olur və kim istəsə mənim bu təcrübəmdən istifadə edə bilərlər. Quranda belə bir ayə var. Mən bu ayəni oxuyum. Bu ayə biraz uzundur, amma sonu belə bitir ki, فَلَا عُدْوَانَ إِلَّا عَلَى الظَّالِمِينَ. Allah buyurur ki, ayənin ünvanını da deyim, Bəqərə surəsi 193-cü ayə, Allah deyir ki, düşmənçilik ancaq zalimlərləndir. Yəni, insanın əqidəsinə görə, düşüncəsinə görə düşmənçilik aparmaq İslami nöqteyi nəzərdən icazə verilmir. O insanlarla düşmənçilik edilməlidir ki, o insan zalimdir.
Əgər bir insan zülmü əsas götürübsə, zülm edirsə və bu insan xüsusən rəhbər vəzifədə olan insanlar, ölkə başçıları, ölkəyi idarə edənlər, yüz minlərlə, milyonlarla insanın müasir dinləndikcə prezidenti olan insanlar, bunlar əgər zülm yolunu tutublarsa, o zaman bu insanlarla düşmənçilik aparılmalıdır. Amma biri məsəl üçün xristiyandır, biri yahudidir, biri hər hansı bir başqa dinin üzr istəyirəm, başqa dinin daşıyıcısıdırsa, mənsubudursa, o məhz yahudi olduğuna görə, məhz xristiyan olduğuna görə o insandan düşmənçilik aparmaq icazəli deyil. Bəli, Quranın başqa ayələrində yahudiləri və xristiyanları özdə dost tutmayın. Dost tutmaq ayrı bir şeydir, düşmənçilik etmək ayrı bir şeydir, əməkdaşlıq etmək isə tam fərqli bir şeydir. Bunları qarışdırmaq olmaz. Quranın başqa ayələrində, elə Maidə surəsindədir həmən ayədə, Allah bizə tövsiyə edir ki və əmr edir ki, yahudilərlə deməli, xristiyanları özdə dost tutmayın. Dost hansı anlamdadır? Bu da məlumdur bu mövzular. Əziz izləyicilər, Quran bizə yeganə olaraq göstərdiyi məsələ bundan ibarətdir ki, ancaq və ancaq zülmə düşmənçilik aparılacaq. Ola bilsin bir insan, məsələn, ölkə başçısıdır və əqidə baxımından da müsəlmandır, amma zalimdir. Bu məntiqlə Quranın bu göstərişinə əsasən biz onunla mübarizə aparacağıq. Çünki zülmün bir adam ki zalimdir, ümumiyyətlə zülm özü düşmənçiliyi deməli haqq eləyən bir anlayışdır. Düzdür, Quranda Loğman surəsində qeyd olunur ki, küfür, Allaha şərik qoşmaq da şirk də böyük zülmdür. Amma bir çox mənalara izah olunur zülm nə deməkdir. Amma bu ayə əsasən biz nəzərdə, yəni bu ayədə konkret olaraq təfsirlərdə izah olunur. Burada söhbət nədən gedir? Bir neçə mərhələdə deməli bu zalim mövzusunu, zülm mövzusunu burada izah olunur. Birinci odur ki, insanların azadlıq və təhlükəsizliyini əlindən alan fitnə alovlarını söndürmək. Yəni zülmə qarşı savaşmaq, düşmənçilik, bəzi qruplar ki, insanların azadlığını alırlar, onlar üçün təhlükə yaradırlar. O azadlığı məhdudlaşdıran, təhlükə yaradan fitnələrə qarşı döyüşmək, bu düşmənçiliyin bir anlamı budur. Ki, Allah Quranda deyir ki, فَلَا عُدْوَانَ إِلَّا عَلَى الظَّالِمِينَ Düşmənçilik ancaq zalimlərə qarşıdır. Bir mənası budur ki, bunu yəni təfsir kitablarından mən əldə etmişəm. Bir mənası budur ki, o insanlar ki, onlar insanların azadlığını əlindən alırlar, onlar insanların üçün təhlükə yaradırlar və fitnə salırlar. Bu fitnəyə qarşı, bu cür təhlükələrə qarşı deməli düşmənçilik aparılmalıdır, döyüşülməlidir. Bunu izah etməyə heç gərək yoxdur ki, hər şey gün kimi aydındır. Azərbaycan hakimiyyəti başda İlham Əliyev olmaqla Azərbaycanda insanların azadlığını necə əllərindən alır? Çünki azadlıq insana ağıldan sonra verilmiş ən böyük ikinci nemətdir. İnsanın azadlığı. Azadlıq barədə kifayət qədər hədislər də var ki, insan öz azadlığını deməli qorumalıdır və ən böyük azadlıq isə təbii ki, Allahın bütün əməlləri Allah üçün etmək və ən böyük azadlıq daha konkret desək, Allaha qul olmaq ən böyük azadlıqdır. Yəni, belə ifadə eləsək, cümlə daha doğru hesab olunur. İkincisi, şirk və bütpərəstliyin nişanələrini məhv etmək. Bu da düşmənçiliyi, yəni bu anlamdadır. Əgər şirk varsa bir cəmiyyətdə, bütpərəstlik varsa, o bütpərəstlik və şirkin məhv etmək üçün düşmənçilik aparılmalıdır, onlarla döyüşülməlidir, döyüş olmalıdır. Şirklə, bütpərəstliklə mütləq deməli döyüş olmalıdır. Çünki onlar da zalim və zülm deməli kateqoriyasına aiddir. Üçüncüsü isə təcavüzkar və zalimlərlə mübarizə aparmaq və onların qarşısında müdafiə olunmaq. Düşmənçiliyin üçüncü anlamı isə birmənalı olaraq təcavüzkar və zalim, təcavüzkardır bir. Yəni bir qrup əgər
fərz eləyək konkret nümunələr üzərində danışsaq, Azərbaycan hakimiyyəti Azərbaycan xalqının istənilən sahələrdə təcavüz eləyir, namusuna təcavüz eləyir. O gün Azərbaycan hakimiyyəti heç bir günahı olmayan bizim məsum, ismətli deməli xanımları, hicablı xanımları həbs eləyiblər. Ondan sonra yüzlərlə, minlərlə insanı şərləyiblər ki, onlar əslində o hansı maddələrlə ki, ittiham olunurlar, o maddələrə qətiyyən yaxın düşmürlər. Narkomaniya, əxlaqsızlığa mübarizə aparan şeyx sərdarları, Hacı Mətləb, Şeyx Siyasət, Hacı Əli, İlham bin Əli, Allah qapılarını açsın, onlara İnşallah tezliklə izzətli azadlığı nəsib etsin. Seyran, Hacı Seyran, sonra Qədir, Cəlal, adlarını saymaqla bitməyən o ruhanilər ki, onların hər biri Azərbaycan üçün bir ziyadır, bir işıqdır. Və bu cür və narkomaniyaya qarşı onlar həmişə mübarizə aparırlar. Və çox təəssüf ki, ruhanilərin bəzilərini narkomaniya ilə, vətənə xəyanətlə, bunlar sədaqətdən, dürüstlükdən insanları maarifləndirirlər. Amma Azərbaycan hakimiyyəti bu cür insanları deməli ən çirkin ittihamlarla həbs ediblər, ittiham ediblər və onların azadlıqlarını əllərindən alıblar. Bu belə bir vəziyyətdə bu cür insanlarla, bu cür hakimiyyətlə döyüşmək Allah tərəfindən bizə vacib olunmuş bir əmrdir. Deməli, Allah bir də təkrarlayıram, Allah Quranda bizə buyurur ki, bəli, biz gərək ancaq zalimlərə qarşı düşmənçilik aparaq və düşmənçiliyin növlərini də burada 3 mərhələdə biz izah etdik. Biraz söhbətimizi yekunlaşdırmaq istərəmsə, bu nəticəyə gəlirik ki, bəli, əziz izləyicilər, Azərbaycanda hər bir ruhani xüsusən bu mövzulara diqqət etməlidirlər. Onlar çox ayıq-sayıq olmalıdırlar. Belə məsələlərdə zalimin yanında olmaq kimi bir vəzifə daşımamalıdırlar və bunu yaxın buraxmamalıdırlar. Eyni zamanda bu barədə də bizim soruşanda Peyğəmbərdən və İmam Cəfər Sadiq əleyhissalamdan din haqqında din nədir? Onlar dini izah eləyəndə buyurublar ki, din deməli sevgi və nifrətdən ibarətdir. Yəni sevgi və nifrət odur ki, möminləri sevmək, düşmənlərə isə, kafirlərə isə nifrət eləmək. Quranda Allah bu ifadəni əzillətənə aləl müminin və əizzətinə aləl kafirin Maidə surəsinin 54-cü ayəsində buyurur ki, Allah dostlarının sifətlərini sayanda gəlir deyir ki, onlar möminlərə qarşı təvazökar olarlar, möminlərə qarşı sayğılı olarlar, möminləri sevərlər və mülayim olarlar və kafirlərə qarşı isə onlar sərt davranarlar. Bizim İmam Cəfər Sadiq əleyhissalamdan və İmam Rıza əleyhissalamdan da oxşar hədislər daxil olub ki, şiə mənbələrində var. Onlar buyururlar ki, bizim şiələrimizin, bizim tərəfdarlarımızın, yəni şiənin xüsusiyyətlərini sadalayanda deyirlər ki, bizim tərəfdarlarımız bəs bizim düşmənlərimizdən uzaq olarlar, bizim dostlarımızla eyni cərgədə olarlar. Bunlar hamısı ona görədir ki, biz cəmiyyətdə bir adam ruhani ola bilər, bir adam dindar ola bilər, bir adam məsələn cəmiyyətdə din adından danışa bilərlər. Amma hələ onun ruhani libası geyinməsi, ruhani olması və dindən danışması, Quranı təfsir etməsi, onun Allah dostu olması, mömin olması, əhl-i beytçi olması, vilayətçi olması anlamına qətiyyən gəlmir. Bunun üçün bu sadaladığımız deməli, həm Quran ayəsindən, həm hədislərdən sadaladığımız vəziyyət lazımdır, o hal lazımdır. Əgər bir insan Peyğəmbərin düşməni ilə, əhl-i beytin düşməni ilə əgər oturub durursa, o nə qədər gözəl nitq söyləsə də, o nə qədər Allahdan, Peyğəmbərdən danışsa da, o Quranın məntiqi ilə, əhl-i beyt məktəbinin məntiqi ilə o Allah dostlarından ola bilməz, o mömin kişilərdən ola bilməz. Mömin kişilərdən olmaq üçün, Allah dostlarından olmaq üçün, çünki ruhani olmaq, dindar olmaq, əmmamə qoymaq və s. bu cür davranışlar İslamda heç bir hədəf daşımır. Yəni, ola bilsin, birinin əmmaməsi var, birinin əmmaməsi yoxdur, biri moizə eləyir, biri moizə dinləyir. Bunların heç bir məqamı yoxdur. Sadəcə
Allah insan yaranışda Allah insan üçün bir dənə insanın mənəviyyat təkamülü qoyub ki, insan o mənəviyyatını inkişaf etdirməlidir. O inkişaf etdirmənin yollarından da biri Allahın dostları ilə, möminlərlə bir dərəcədə olmaq, Allahın düşmənləri ilə, Allahı inkar edənlərlə, Əhl-i Beyt məktəbini xüsusən tənqid edib və təhqir edənlərdən uzaq olmaq, onlara nifrət bəsləmək. Burada artıq görürsünüz ki, bu cür mövzularda namaz çox qılan, oruç çox tutan, həccə çox gedən, xum çox verənlərin qətiyyən əlaqəsi yoxdur. Burada göstərici ancaq sevgi və nifrətdir. O insanlar ki, Allah dostlarını, yəni Əhl-i Beytin dostlarını dost tuturlar, onlarla mülayim davranırlar, onlarla səmimidirlər, onlar Allahın dostlarıdırlar. O insanlar ki, onlar Əhl-i Beytin düşmənləri ilə oturub dururlar, onlarla oturub durmaqdan fəxr hissi keçirdirlər, şərəf duyurlar, onlar nə qədər Əhl-i Beytdən danışsalar da, onlar Əhl-i Beytin dostları ola bilməzlər. Ona görə də biz bu məsələlərdə çox ciddi olmalıyıq, həm özümüz, yəni ruhanilər, ilahiyyatçılar, həm də sıravi dindarlar bu məsələdə çox ayıq olmalıdırlar, diqqətli olmalıdırlar ki, İslamın bu mövzusuna deməli, həmişə diqqətdə saxlamaqla Allahın dostu olmağa inşallah layiq olmalıyıq. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.